92.7 FM. Hər vaxtınız xeyir əziz dinləyicilər, CBC FM-i dinləyirsiniz, mikrofon qarşısında Tural Əliyevdir. Azərbaycanda koronavirusa yolxanların karantin müddəti azaldılır. Bu barədə Səhiyyə Nazirliyi İcbari Tipi Suğurta üzrə Dövlət Agentliyi və Tipi Ərazi Bölmələrinin İdarə Etmə Birliyi birgə məlumat yayıb. Karantin müddəti ölkəmizdə 24 yanvar 2022-ci il tarixindən etibarən 14 gündən 7 gün azaldılır. Daha ətraflı həmsöhbətim Səhiyyə Nazirliyi İctimai Səhiyyə İslahatlar Mərkəzinin əməkdaşı həkim Könül İsmailova'da. Könül Hanım, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Könül Hanım, bu müddətin azaldılması nə ilə bağlıdır? Ümid edirəm ki, hər şey yaxşılığa doğru gedir. Bəli, çox düzgün qeyd etdiniz. Bəli, artıq belə bir qərar vardır ki, karantin müddəti azaldılır, 7 günlə əvəz olunur. Bu, həm PCR testi müsbət çıxan şəxslərdə, eyni zamanda sıx təmas kontakt olan şəxslərə aiddir. Lakin pandemiya yarandıqda ilk günlərdən etibarən bu müddət 14 gün idi. Bunu əslində daha nəq virusun ştamlarının fəallığı ilə bağlı olan bir dəyişikliklər əsasında qəbul edilmişdi. Çünki pandemiya başladıqda ilk günlər ərzində bizə məlum idi ki, SARS-CoV-2 virusu xəstəlik törətmə müddəti, yəni yoluxma başladıqda inkubasiya dövrü bu 2-14 gün arası ola bilər. Yəni yoluxduqdan həmin bu müddət ərzində klinik olaraq simptomlar təzahür edə bilər. Lakin pandemiyanın gedişatı boyunca biz dəyişikləri müşahidə etdik, ştamlar dəyişdi. Onların hər dəfə virusda mutasiyalar baş verdikcə və müvafiq olaraq ştamlarda yeni xüsusiyyətlər əldə olunmuşdu və nəticə etibarilə artıq həm delta ştamında, eyni zamanda omikron ştamında daha sürətli yoluxma tezliyi müşahidə olundu. Və son olaraq omikron ştamında xəstəliyin məhz inkubasiya dövrü artıq 1-7 gün təşkil edir. Təqribən yoluxmadan 1-6 gün sonra simptomlar təzahür edə bilər və bununla əlaqədar olaraq Dünya Səhiyyə Təşkilatı bütün dünya ölkələrinin səhiyyə sistemlərini müvafiq olaraq həm xəstəliyin klinikası, testləri ilə bağlı, eyni zamanda da karantin müddəti ilə bağlı dəyişiklər etməyə və bu aparılmış tədbirlərin bir daha yenidən nəzər salınmasını daha məqsədə uyğun hesab edir. Və yoluxma dövrünün qısa olmasını nəzərə alaraq müvafiq olaraq o cümlədən də Respublikamızda dünya praktikasına uyğun şəkildə artıq belə bir qərar adım atılır. Könül Hanım, Səhiyyə Nazirliyi omikronla bağlı əhaliyə yenidən çağırış edib və çağırışda koronavirusun omikron mutasiyasının genetik xüsusiyyətlərini nəzərə alaraq vətəndaşlardan səhiyyə qurumlarının müəyyən etdiyi virusa yoluxma riskini azaldan göstərişlərə əməl etmək xahiş olunub. Bir daha xahiş ediblər ki, maska taxın, dezinfeksiya olunun və virusa yoluxan vətəndaşlarımıza da tövsiyə olunub ki, gün ərzində misal üçün 2 dəfə bədən hərarətinizi ölçün. Hərarət nə dərəcədə olmalıdır və müddəti nə qədərdir? Yəni, bir gün qızdırma olarsa bu simptomlardan sayıla bilərmi? Aha. Qeyd edim ki, hərarət məhz koronavirus infeksiyasının rast gəlinə bilən ən çox təsadüf olunan simptomları sırasındadır. Lakin hərarətin olması eyni zamanda digər ardı qrip infeksiyasında da rast gəlinə bilər. Səhiyyə Nazirliyinin müraciətində ona görə vurgulanır ki, vətəndaşlarımız ehtiyatlı olsunlar. İstənilən bir halda bəli, yəni biz 2 il müddətində koronavirus infeksiyasının müxtəlif dərəcədə və müxtəlif insanlarda fərqli şəkildə təzahür etməsini gördük. İnsanlar var idi ki, cəmi bəli, bircə gün ərzində qızdırma oldu, daha sonra heç bir temperatur müşahidə olunur və yaxud əksinə olaraq xəstəlik təzahüründən, yəni ilk başlanğıc əlamətlərindən davamlı olaraq yüksək dərəcədə qızdırmanın olması halları da müşahidə edildi. Yəni, konkret olaraq bu simptomun bir gün olması yaxud uzun müddətli olması bu inkar etmir ki, söhbət məhz koronavirus infeksiyası və yaxud birbaşa olaraq omikron ştamdan gedir. Hal-hazırda geniş yayılmış digər yuxarı tənəffüs yolları infeksiyalarında nəzərə alaraq Səhiyyə Nazirliyi əhaliyə xəbərdarlıq edir. Çünki istənilən hər bir tənəffüs yolu infeksiyası olsun, omikron, delta ştamı və yaxud digər bir virus növü
Bunlar təbii ki, infeksiyon xəstəliklər qızdırma ilə təzahür oluna bilərlər. Bu halda qorxulu olan məqam bir vətəndaşlar ilk başdan, yəni heç bir əsas olmadan qızdırma sağlıcı preparatların istifadəsi, digər bir tərəfdən uyğun olmayan müalicəyə başlanılmasından qorxu və təşviş fikri altında, yəni qeyri-düzgün müalicə praktikası seçilə bilər. Digər bir tərəfdən isə məsələn, fərzi xüsusiyyətləri nəzərə almadan yaxın qohumların tövsiyyəsi əsasında yaxud orta tip personalının tövsiyyəsi əsasında müalicələr qəbul edə bilirlər və bəzən elə olur ki, ev şəraitində müəyyən preparatların istifadəsi, hansı ki bunlar qəti şəkildə yol verilməzdir, bunların istifadə olunması daha çox ağırlaşmaları və koronavirus infeksiyasının fəsadlaşmasına gətirib çıxarır. O səbəbdən də istənilən bir halda infeksiya olduqda PCR testi verilmədən də öncə mütləq şəkildə simptomlar izlənilməlidir. Əgər qızdırma 37.5-dən, yəni 38-dən yüksək olduqda hərarət salıcı preparatlar istifadə oluna bilir. Lakin subfertil hərarət dediyimiz, yəni 37-35-ə qədər olan bir qızdırma əslində orqanizmin immun sistemini stimulə edir. O halda qızdırmanın sağlamasına gərək yoxdur. Eyni zamanda xəstəliyin, yəni temperaturun izlənməsi mütləq şəkildə lazımdır. Bəzən həddindən artıq yüksəlmiş qızdırma orqanizmin imkanlarını tükədə bilir və bir sıra ağırlaşma da verir. O səbəbdən qızdırmanın gündə 2 dəfə izlənməsi əslində vacib bir addımdır. Bu maye qəbul etmək və əgər qızdırma davam olunarsa, təbii ki, bu halda ikincili olaraq bakterial ağırlaşmaların inşa etmə riski olur. Və yalnız bu halda antibiotiklər həkim göstərişi əsasında tövsiyə edilə bilər. Bu səbəbdən də Səhiyyə Nazirliyi vətəndaşlarımızı əgər uzun müddətli qızdırmanın şahidə olunursa, mütləq şəkildə akademilərə, yaxud belə deyim, poliklinikalara məsləhət etməyə, yəni onlarla məsləhətləşməni tövsiyə edir. Yəni özbaşına şəkildə yanlış olaraq vaxtında qabaq antibiotiklərin istifadə olunması, bəzi immunosupresiv preparatların, yəni hormonal preparatların, qan durucuların istifadə olunması bu əksinə olaraq ağlaşma riskini artıra bilir. Yəni Könül xanım, biz də dinləyicilərimizə müraciət eləyək ki, özlərini Türk əşarı ilə müalicə eləməsinlər. Mütləq həkimə müraciət eləyək. Hər bir şəxs fərdi olaraq yanaşılmalıdır. Çünki bir insanda müəyyən bir antibiotikin istifadəsi ona faydalı ola biləcəyi halda digər bir insana o kömək etməyə bilər. Yaxud da ki, xəstəliyin klinik simptomları fərqli olduğundan bir insana tətbiq olunan müalicə digər birinə edilməsi, yəni bu da faydasız və ola bilər və əksinə olaraq xəstəliyin gedişatını ağırlaşdıra bilər. Yəni ona görə də yalnız həkim məsləhəti əsasında preparatların istifadəsi məqsəd uyğundur. Könül xanım, bir həssas mövzu ilə də bağlı fikirlərinizi öyrənmək istəyirəm. Vaksinasiya virusunun istənilən mutasiyası ilə mübarizədə ən effektiv vasitə olaraq qalır. Uşaqların koronavirusa qarşı peyvəndlənməsi istiqamətində hansı işlər görülür? Hal-hazırda dünya ölkələrində, bəzilərində təbii ki, artıq daha aşağı yaş qrupunda olan uşaqların peyvəndlənməsi aparılır. Bir sıra ölkələrdə məsələn bu 5 yaşdan etibarən əhatə oluna bilir. Çində hətta 3 yaşda bildiyim məlumata görə peyvəndlənmə aparılır. Lakin hazırda ölkəmizdə yalnız risk qrupuna daxil olan və 12-15 yaş arası uşaqların hər iki valideynin razılığı əsasında yalnız koronavirus vaksininin, yəni Pfizer-BioNTech şirkətinə məxsus olan koronavirus vaksininin istifadəsi məqsədə uyğun hesab olunur. Bir daha efirdən istifadə edib vətəndaşlarımıza tövsiyə edək ki, vaksinasiya olunsunlar. Çünki bu xəbər var qarşımda. Gürcüstanda, qonşu ölkədə, dost ölkədə son sutkada koronavirusa 11.039 yeni yoluxma haqqı qeydə alınıb, 42 nəfər vəfat edib. Əzizlərinizi qoruyun, özünüzü qoruyun. Könül xanım, sizə də dərin təşəkkürümü bildirəm ki, canlı telefon bağlantısı ilə studiyamıza qatıldınız, mövzuda iştirak etdiniz. Ətraflı cavablarınıza görə təşəkkür edirəm. Əziz dinləyicilər, xatırladım ki, bizimlə canlı telefon bağlantısında Səhiyyə Nazirliyi İctimai Səhiyyə İslahatlar Mərkəzinin əməkdaşı həkim Könül İsmayılova idi. Sağ olun, salamat qalın.
102.7 FM.